nəqliyyatdan az istifadə edirik. Yəni yollarda az olduq bu günlərdə, xüsusilə də və etməliyik də hələ də. Maşınlar azdır yollarda, belə görürük, amma qəzaların sayı azalmır. Bu da maraqlı bir paradoksdur. Maşın azdır, insanlar az çıxırlar yola, amma qəzalar yenə də artır. Ölüm xəbərləri gəlir hər gün. Səbəbi nədir? Niyə belədir? Mövcud pandemiya fonunda paytaxtda və eləcə də ölkənin rayonlarında avtomobillərin hərəkətinə məhdudiyyətlər tətbiq edildi və demək olar ki, küçələrdə nəqliyyat vasitələrinin sayı digər günlərə nisbətən azaldı. Amma statistikaya baxdıqda görünür ki, ölümlə, xəsarətlə, eyni zamanda maddi ziyanla nəticələnən qəzaların sayı kifayət qədərdir. İlk günlər yol nəqliyyat hadisələrinin sayı kifayət qədər azalmışdı, hətta elə gün olurdu ki, cüzi maddi zərərlə nəticələnən kiçik yol nəqliyyat hadisələri baş verirdi. Amma təxminən bir həftə keçən kimi daha ağır qəzaların biz şahidi olduq. Təkcə bu həftə sonu Respublikanın avtomobil yollarında 3 ağır yol nəqliyyat hadisəsi baş verib ki, nəticədə 4 nəfər ölüb, 5 nəfər xəsarət alıb. Mütəxəssislər deyir ki, bu qəzaların da çoxu sürücülərin məsuliyyətsizliyi ucubatından qeyd alınır. Bilirsiniz, intizamsız sürücülər həm karantin dövründə var, həm adi günlərdə də var. Yəni o intizamsız sürücü yola çıxıb biraz boş yol görən kimi sürmək həvəsinə düşür. Bu son 3 ayın statistikasını araşdırsaq, ən çox avtoxuligan, polisə tabi olmayan şəxs elə karantin dövründə həbs edilib. Xaricdə də belə hallar baş verir, qəzalar baş verir, orada da karantin var. Amma ki, statistikalara baxsaq, görərik ki, orada da qəzalar var. Qeyd edək ki, aprel ayının 25-nə dək ölkə üzrə baş verən 29 ağır yol nəqliyyat hadisəsində 35 nəfər ölüb, 17 nəfər isə xəsarət alıb. Maddi ziyanla nəticələnən qəzaların isə statistikası yoxdur.